Salam dəyərli izləyicilərim. Bu gün sizə romanı da mən demişəm də 4 dənə romanı var. Yerini deməyəcəm harda. Çünki bilirsiniz də mən naparniklərimin əlindən. Əzizlərim, ümumi 200 torpağın içində yerləşən 3 otaqlı keyfiyyətlə tikilmiş bu gözəl mənzili sizə təqdim edirəm. Əziz izləyicilərim, evimizin aşağısında hardasa 3 maşın girən qarajı. Buyurun baxın. Evin altı adam boyudur, üstü kimi də aşağısıdır. Ancaq aşağısı, yəni otağın ikisinin altı qarajlı. Əzizlərim, evimiz ümumi 3 otaqdan ibarətdir. Qiyməti də gözəl qiymətdə 63 min manatdır. Real alıcı üçün qiymətdə yeni ev sahibinə razılaşma olacaq. Evimizin sağında, solunda belə yeri var əzizlərim. Buyurun evimizlə tanış olun. Demək olar ki, evimiz 2 mərtəbədir. Bu evimizin giriş hissəsidir. Bura qonaq otağıdır. Bura yataq otağı. Bura sanuzel. Duş kabinası da var. Evimiz tam hazır evdir. Hamam aksesuarları. Pərlər asılıb, lüstrlər asılıb. Bura yenə bir yataq otağıdır. Burada bizim mətbəximiz. Əzizlərim, qiymət də 63 min manatdır.